Hüquq işində verilişində xoş gördük sizləri. Bu dəfəki verilişimizdə biz Azərbaycanda söz və ifadə azadlığı ilə bağlı məsələni müzakirə edəcəyik. Verilişimizin qonağı hüquqşünas Ələsgər Məmmədlidir. Hoş gəlmisiniz Ələsgər bəy. Hoş gördük. Ələsgər bəy, öncə 2 gün əvvəl baş verən bir hadisə ilə başlayaq. Siz də yəqin ki, izləmişsiniz. Yasamal rayon icra hakimiyyətinin başçısı jurnalistin hansısa ictimai məsələ ilə bağlı sualına əl hərəkəti ilə reaksiya verir. Nədirsə də adekvat idi. Bilirsiniz ki, ümumiyyətlə, jurnalistika elə bir fəaliyyətdir ki, bu öz adına fəaliyyət göstərmir, cəmiyyət adına fəaliyyət göstərir. Yəni, məqsəd cəmiyyəti bilgiləndirməkdir, cəmiyyəti informasiya çatdırmaqdır. Bu baxımdan jurnalist bütün çətin şəraitdə belə informasiya dalınca qaçmalı, informasiyanın mənbəyindən dəqiqləşdirərək təqdim etməlidir. Jurnalistin həmin hadisədə oradakı o məscidin sökülmə prosesinə qarşı etiraz edənlərin belə deyək də, qısa kütləvi etirazını işıqlandırmaq üçün getdiyi zaman təbii ki, hadisə yeri ərazi olaraq Yasamal olduğu üçün Yasamal icra başçısının da ora gəlişi bilavasitə ilk mənbədən doğru informasiya alma imkanı yaradır. Və kif haqqında qanun 8-ci maddəsi açıq şəkildə göstərir ki, həm vəzifəli şəxslər, həm də dövlət qurumları informasiya verməyə borçludurlar. Yəni, jurnalist ona israrla müsahibə istəmək məcburiyyətində deyil. Əslində, bir dəfə dedikdə, ondan sonra ona uyğun şəkildə onu təqdim etmənin formasını, bəlkə biraz daha gec, bəlkə başqa formatda, hər kəsi yığaraq briefing formatında və s. informasiya verməlidir. Hı. Bütün halda o informasiyadan qaça bilməz. Və informasiya vermə onun vəzifəsidir. Qanunla onun üzərinə qoyulur. Amma onun davranışı jurnalistə qarşı bir avasitə köbut əl hərəkəti ilə, daha doğrusu zərbə vurması və beləliklə də onu həm təhqir etməsi, həm də ki, öz peşə fəaliyyətinə, jurnalistin peşə fəaliyyətinə qanunsuz zor tətbiq etmək ya da zor tətbiq etmə hədəsi ilə məhdudlaşdırmaq hadisəsini yaradır. Bu da Azərbaycan qanunvericiliyinə görə, bilirsiniz ki, Cinayət Məcəlləsinin 163-cü maddəsi jurnalistin qanunlu peşə fəaliyyətinə mane olmanı cinayət əməli hesab edib. Əgər bu sıradan şəxslər tərəfindən olsa, burada həbs yoxdur. Amma bu vəzifəli şəxsin qulluq mövqeyindən istifadə edərək törətdiyi zaman 1 ilə qədər də azadlıqdan məhrum etmə və 3 ilə qədər müəyyən vəzifə tutma cəzası ilə də cəzalandırıla bilir. Bu baxımdan hadisə çox aydın şəkildə bir kriminal hadisədir. Təəssüf ki, hələ 2 gün keçməsinə baxmayaraq nə Baş Prokurorluq, nə Daxili İşlər Nazirliyi bundan bağlı bir reaksiya verməyib. Halbuki, bilirsiniz, prosesual məcəllə, yəni cinayət prosesual məcəllədə çox aydın şəkildə göstərilib ki, informasiya əgər KİV-də yayılırsa, hansısa cinayət haqqında məlumat, bu eyni zamanda prokuratura üçün də cinayət işin başlamasının əsaslarından biridir. Yəni, gözləmək lazım deyil ki, deyək ki, Fərqanə özü müraciət eləsin bu. Artıq hadisə ictimailəşibsə, prokurorluq bundan bağlı araşdırmaya başlamalı idi. Və çox aydın şəkildə hadisə də ortadadır. Yəni, burada jurnalistə informasiya verməmək özü bir inzibati məsuliyyət yaradır. Amma bunu bir də jurnalistin əlindəki kameraya və jurnalistə yönəlik zorakı hərəkətə çevirmək, bu artıq açıq şəkildə qanunlara hörmətsizlikdir. Qanunları bilərək pozmaqdır və buna görə də bunun bir məsuliyyəti olmalıdır. Bu hərəkət özü hansısa cəzasızlığın sizə nəticəsidir, yoxsa ümumi oradakı situasiyaya uyğun olaraq məmur cavab vermək istəmir? Təəssüf ki, bu, mən düşünürəm ki, bu daha çox cəzasızlığın doğurduğu nəticədir. Çünki hüquqda belə bir şey var. Hüquq əgər fərdləri bu və ya digər formada fərqləndirirsə, hüququn tətbiqi, hüquq özü fərqləndirməz, o qədər də asan deyil. Amma hüququ icra edərkən, birinə qarşı olar, digərinə olmaz prinsipi ilə yanaşıldığı zaman ümumi vərdişlər formalaşır. Bu vərdişlərdə məmurlar düşünür ki, onlar daha toxunulmazdır və onlar hər şey edə bilər. Hətta diqqət edin, məsələn, hadisəni bir balaca dəyişək. İcra başçısı yanında da bir polis nəfəri ilə gedir. Polis, bilmirəm, zabiti idi və s. amma yəni polis forması, uniformasında. Və o jurnalistə qarşı çox agresiv və zorakı hərəkət tətbiq edir. Polis heç bir reaksiya göstərmir. Halbuki əksi olsaydı, jurnalist orada icra başçısına yönəlik bir əli ilə onun arxası əlinlə itələsəydi, həmin adamı dərhal orada, yəqin ki, yaxa paçağı həbs edib, hələ biraz da aparıb, döyüb, işgəncə verib, atacaqdılar içəri. Yəni, adicə eyni situasiyada çox ciddi şəkildə polisin gözünün önündə. Polis qanunu qorumalıdır. Qanunu qorumaq sadəcə vətəndaşı incitmək və ya cəzalandırmaq deyil. Hər kəsi, qanunu pozan hər kəsi cəzalandırmaqdır. Bu icra başçısı da ola bilər, bu nazir də ola bilər, bu sıradan balıqçı da ola bilər ya da jurnalist də ola bilər. Əgər qanunu pozubsa, paralel olaraq onun cavabdehliyini daşımalıdır.
sən də əgər hüquq mühafizə orqanının bu və digər formada funksiyasını həyata keçirsənsə, gözünün önündə bu hadisəyə adekvat reaksiya vermək məcburiyyətindəsən. Bu, sualınıza geri dönəndə çox aydın şəkildə görünür ki, məmurlara qarşı bir qanunda immunitet var, dırnaq arası icrasında. Qanunun özündə yoxdur təbii ki, qanunda dediyim kimi hətta gücləndirilmiş məsuliyyət var. Normalda sıradan bir vətəndaş jurnalistə mane olsaydı onun həbs cəzası yoxdur, amma vəzifəli şəxsin səlahiyyətindən sui-istifadə edərək bunu etməsi, qulluq mövqeyindən istifadə etməsi daha ağır məsuliyyət yaradır. Qanun onun funksiyasına uyğun davranıb. Amma icrada tam tərsidir. Qanunun icra prosesində qanunlar bizdə daha çox vitrinə gözəllik verir, nəinki cəmiyyətdəki münasibətlərə. Bu problemimiz onları təşviq edir ki, onlar rahat şəkildə jurnalistləri təhqir edə bilirlər, jurnalistləri yeri gələndə hətta fiziki bu və ya digər formada zorakılığa məruz qoyurlar, aşağılayırlar, ümumiyyətlə cəmiyyətin gözündən salmağa daha çox meyil edirlər. Çünki cəzasızdırlar, cəzasızlıq mühitində rahat şəkildə bəslənə bilirlər. Rəzqə, bir son illərə nəzər salanda saytların və digər internet resurslarının sayı əvvəlkilərə nisbətən xeyli artıb. Baxmayaraq ki, qəzetlərin sayında azalma var. Bəs informasiya əldə etmək və yaymaq mühiti necə? Bu statistika ilə adekvat uzlaşır, yoxsa tam fərqli bir nəzər? Doğrusu, dediyiniz o tendensiya tək bizə aid deyil. Dünyanın hər yerində hal-hazırda çap medianın geriləmə prosesi gedir. Hətta onlayn medianın inkişafı ilə paralel olaraq televiziya, radio sferasına maraq da geri azalır və daha çox onlayn media, daha çox xüsusilə sosial şəbəkələr informasiya mənbəyi roluna keçirlər. Bu, bizim ölkədə daha çox öndədir. Nədən? Çünki bizim ölkədə medianın sahiblik məsələsinə gələndə dövlət qurumlarının əlində bir media var, xüsusən televiziya və ictimai televiziya dövlətin tam nəzarətindədir. Hökumətə yaxın xeyli sayda ənənəvi media var. Bir də bu hökumətə yaxın dövlətinlə paralel digər alternativ tərəflərin də çox geniş sosial mediaya çıxış imkanı var və onlayn media var. Ona görə bizdəki onlayn medianın və sosial medianın inkişafı digər yerlərə nisbətən xüsusən xəbərçilikdə, xüsusən informasiya resursu rolunda daha geniş inkişaf edir. Bunun tək səbəbi o mühitin daha azad olmasıdır. Yəni, təbii ki, mütləq azadlıq yoxdur, amma yenə də bizim ən azından Azərbaycan dilli resurslara baxdıqda, bu hökmən deyir ki, Azərbaycan domenində yerləşən, az domenində, məsələn, Orqda, Komda, Infoda və s. yerləşən çox sayılı Azərbaycan dilli resursu var ki, və hətta onların bəziləri heç Azərbaycanda yerləşmədiyi halda Azərbaycan mənbəyi, Azərbaycan auditoriyası üçün mənbə rolu oynayan resurslardır. Bunlar kifayət qədər informasiya təminatını qarşılayır. Əlbəttə ki, burada mən bir mənalı deyə bilmərəm ki, informasiya mühiti tamamən azaddır. İstənilən halda həm ölkə daxilində, həm ölkə xaricində olan informasiya resursları, əgər hansısa resursdan, mənbədən asılırlarsa maliyyə baxımından, bəlli bir yöndə də onların deyək ki, təhsil imkanları var, maraqları orada təmin olunur. Amma bütünlüklə biz vətəndaşlar olaraq, insanlar olaraq informasiya aldığımız mühitdə düşünürəm ki, xeyli sayda bugün alternativ informasiya həm sosial şəbəkə üzərindədir, həm onlaydır. Xüsusilə sosial şəbəkə ona görə deyirəm ki, sosial şəbəkədə hər kəs informasiya mənbəyi rol oynaya da bilir paralel olaraq və bu çox sayılı insanların informasiya girmə imkanını təmin edir şəbəkəyə. Və biz də tutalım ki, bizim 3000, 5000 dostumuz varsa, onların da açıq olan resursları, digər açıq resurslarla görmə imkanımız olur. Beləliklə də günlük informasiya ehtiyacımızı hər birimiz böyük ehtimalla 50%-dən çoxunu sosial mediyadan alırıq. Amma bəzi mənbələrə artıq giriş imkanı məhdudlaşdırılıb ölkə daxilində. Məsələn, bir neçə saytlar, Meydan TV, Azadlıq Radiosu və digərlərinə giriş imkanı məhduddur. Bunu gələcəkdə sosial şəbəkəyə də biz burada olduğunu görə biləcəksiniz. Mən iki məqamı ayırd edeyim. Birincisi, hüquqi baxımdan bilirsiniz ki, qanunvericilə təəssüf ki, mart ayında bir dəyişiklik gətirildi informasiya və informasiyalaşdırma haqqında qanuna və bu qanun çərçivəsində məhkəmə qərarı olmadan hansısa saytların bloklanması və bağlanması hüquqi baxımdan mümkündür. Amma indi baş verən həmin qanun çərçivəsində baş vermir. İndi baş verən yenə qanunsuzdur. Yəni, həmin qanunda göstərilir ki, əgər hansısa resurs qanunla qadağan olunmuş informasiyanı yayarsa, ona 8 saat ərzində həmin resursdakı informasiyanı çıxarmaq, yaxud da onu silmək göstərişi verilir Rabitə və Yüksək Texnologiya Nazirliyinin tərəfindən.
və həmin o 8 saat icra olunmasa, onlar tərəfindən bloklanır, provayderlər və yaxud da operatorlar tərəfindən. İndiki halda, məsələn, adın çəkdiyimiz nə Azadlıq Radiosu, nə Azadlıq Qəzeti, nə Meydan TV-nin saytı, yaxud da paralel olaraq indi bloklanan saytların heç birinə belə rəsmi filan informasiyanı çıxarın bu qadağan olmuş informasiya deyə bir bildiriş gəlməyib. Deməli, tətbiq olunan blok qanunsuz tətbiq olunan blokdur və çox maraqlıdır ki, bu gün mən aldım informasiya, Azadlıq rəsmi şəkildə müraciət edib Delta Telekom-a ki, hansı ki, Azərbaycan əsas provayderlərin 90% demək olar ki, onun üzərində oturub, ölkənin internet trafikinə nəzarət edən qurumdur. Onlar rəsmi şəkildə bəyan ediblər ki, onlar blok qoymuyub. Yəni, bu, o deməkdir ki, eyni zamanda ondan aşağıda olan 30 provayder çərçivəsində bu əmir gəlib və icra olunub və bu qanunsuz əmir. Bu çox üz qızardıcı və belə deyim də, eyni zamanda xoş olmayan bir görüntüdür ki, sizin ölkədə qanunsuz kimlərsə blok qoya bilir. Bu deməkdir ki, informasiya üzərində konkret olaraq senzura tətbiq olunur. Bu senzuradır. Bütünlüklə resursa senzuradır və bu da bizim konstitusiyamızın 50-ci maddəsi ilə əslində yol verilməyən haldır. Konstitusiyanın pozuntusudur. Ayrıca da kif haqqında qanunun 7-ci maddəsi də bunu qadağan edir. Çünki onlayn resurslar hər biri xəbər resursudur, hər biri informasiya resursudur və bunlar kif sayılır. Və bunlara bu formada məhdudiyyətin qoyulması senzuradır. Və başqa bir tərəfi də var məsələnin. Bu tərəfi də odur ki, ümumiyyətlə, biz hüquqi baxımdan da məhdudiyyət qoysaq, yenə də bunun beynəlxalq hüquq normaları baxımından, xüsusən də indi ifadə azadlığından danışırıqsa, Avropa İnsan Hüquqları Konvensiyasının 10-cu maddəsi baxımından bunun qoyulması məhkəmə qərarı olmada mümkün deyil. Yəni, mövcud normada özü də tətbiq olunsaydı belə, yenə də bu pozuntu kimi qeyd alınacaqdı. Amma son vaxtlar Avropa Məhkəməsinin qərarlarında demək olar ki, ölkə icra etməmək də maraqlıdır. Əvvəllər kompensasiya bir mənalı ödənilirdisə, son illər kompensasiyanın ödənilməsində problem var. Eyni zamanda ümumi xarakterli tədbirlər görürük. Belə olan halda hüququ pozulan, söz ifadə azadlığında problem olan insanlar nə etməlidir? O, nə etməli sizin o icra ilə bağlı problemləri toxundu saxlı olaraq, Avropa Məhkəməsinin ümumi və xüsusi qaydada icra etməli olunan məhkəmə qərarlarının normalarda bilirsiniz ki, kompensasiya bu və digər formada ödənirdi. Amma ümumi normalara gələndə bizdə həmişə problem olurdu. Amma kompensasiya ödəndiyi üçün Avropa Məhkəməsi və Avropa Nazirlər Komitəsi də çox israrcı olmur digər normalarda. Amma indiki halda əgər 46-cı maddəni konvensiyanın biz pozaraq qərarların icrasını ümumiyyətlə imtina etsək və kompensasiyanı da ödəməsək və bunu da aydın şəkildə deyək ki, hansısa mesajda ya ödəyəcəyik, amma pulumuz yoxdur filan, bu kimi gecikdirmələr yox, birbaşa biz imtina edirik desələr, bu zaman yeni metodlar devreye girecek. Rusya karşı bu baş verdi bilirsiniz. Azerbaycan'ın Hüseyin Nef Fondu'nun xeyli xaricdə vəsaiti var. Ve Avropa Məhkəməsi qərarları bu veya digər formada icra olunmasa, həmin fonddaki vəsaitlər ciddi təhlükə altına düşecek. Ve mümkündür ki, Azerbaycan'ın hesablarını həbs qoyulsun ve həmin hesablardan həmin pullar həmin şəxslere ödənsin. Yani bu metod var. Bu qanunvericiliyə uyğun şəkildə bu mümkündür, tətbiq oluna bilər. Çünki ölkənin öhdəliyi var. Ölkənin bundan bağlı imzaladığı sənədlər var. Və mən düşünürəm ki, Azərbaycan bu səviyyə gətirməz bu işi və o kompensasiyaların elə böyük həcmi yoxdur. Ayrıca da büdcədə ondan bağlı ayrıca bir qrafa var və ona hər il büdcədə xeyli vəsait nəzərdə tutulur ki, bu məqsəddə ödənsin. Həmin büdcə vəsaitləri sadəcə daha çevik şəkildə məqsədə yönəlməlidir. Amma problemin əslində kökünə çönsək, yəni bax, məsələn, dünən 23 qərar çıxdı Avropa Məhkəməsinin Azərbaycan əleyhinə. Bir gündə 23 qərarın çıxması bu, açıq şəkildə Azərbaycan vətəndaşlarının pullarının hansısa məsuliyyətsiz, hansısa qanuna əməl etməyən məhkəmələrin qanunsuzluqlarını biz kompensasiya etmiş oluruq. Halbuki onların o zaman öz villalarını geçsin, satsın, onların öz əmlakına həbs qoysun, onlar qanunu niyə düzgün tətbiq etməyiblər? Onlar hüququ niyə düzgün vətəndaşa tətbiq etməyiblər? Biz məncə bu tərəfi qabartmalıyıq. Azərbaycan məhkəmələri hüquqa uyğun qərar verməyi öyrənməlidir. Azərbaycan məhkəmələri ölkənin adını belə deyək, qara siyahlara ya da ölkənin adını Avropa Məhkəməsində filan kəs Azərbaycana qarşı kimi qərarlara saldırmamalıdır. Mümkün qədər istisnalar var, deyək ki, Ermənistanla bağlı qərarların icra olunmaması və s. Ermənistan vətəndaşlarının bu qarşılıqlı olaraq Azərbaycan-Ermənistan münasibəti ilə bağlı məqamdır. Amma ölkə vətəndaşının elementar 6-cı maddəsi, 2-ci maddə, dünən məsələ rəhmətli jurnalist Elmar Hüseynovun
qətlin araşdırılması ilə bağlı ədalətli araşdırma prosesinə ikinci maddə ilə bağlı qərar çıxdı. Axı bu mümkündür. Sizin hüquq mühafizə orqanınız var. Buna ildə milyardlarla pul xərclənir ölkədə. Siz bir 12 ildə, 13 ildə axtarışda olan bir adamı tapa bilmirsiniz. Bu mümkündürmü? Real olaraq görünmür bu. Üzdə məlumdur kimdir, adı, soyadı var, yaşadığı yer var, nə bilim kontaktları var və s. Deməli əslində qanunu icra etmək istəmədiyiniz zaman siz cərməyə məhkum olursunuz ya da pozuntu yaratmış olursunuz. Məncə biz daha çox bu istiqaməti önə çəkməliyik ki, Azərbaycan məhkəmələri artıq yetər, doğru qərar versin. Konvensiya müddəaları ortadadır. Konvensiyanın müddəaları çərçivəsində Avropa Məhkəməsi yurisdiksiyası, prezident hüququ ortadadır. Bu açıqcan yenə də 10-cu maddəni nə qədər pozmaq olar? Yəni bəllidir zaten. Bir qədər yayınırıq, amma bir sual da verim. Avropa Məhkəmə, bizdə MŞT təcrübəsi var, mədəni sahəsində şəffaflıq təşəbbüsündən ölkə çıxdı. Eyni təcrübə Avropa Məhkəməsi ilə bağlı tətbiq ola bilərmi? Bilirsiniz ki, beynəlxalq qurumlara qoşulma könüllüdür. Heç kimsən orada könüllü, kimsə gətirib, tutub gətirib qoşmur. Tam tərsi, biz məsələn Avropa Şurasına girənə qədər bir adaptasiya prosesi keçdik. Xeyli öhdəliklər götürdük, qanunvericimizi analiz elədik. Onların Avropa Konvensiyasının uyğunlaşdırma prosesi getdi. Yadınızdadırsa 98-2001-ci illər arası Azərbaycanda çox kütləvi iş gedirdi. Sensura ləğv olundu və s. Yəni ölkə rəhbərliyi və ölkənin iqtidar müxalifət hamısı imza atdı ki, biz ölkə Avropa Konvensiyasına qoşuluruq və bizim prioritetimiz budur. Mümkündür, əlbəttə mümkündür. Azərbaycan Avropa Şurasından çıxa bilər. Biz gün bəyan edir, oradakı qaydalara uyğun şəkildə çıxa bilər. Amma oradan çıxdıqdan sonra siz beynəlxalq proseslərdə bəlli bir dəyərləri, demokratik dəyərləri, insan hüquqlarının üstünlüyünü qəbul edən dəyərləri qəbul etmiş ailədən çıxıb hara gedəcəksiniz? Sonra hansı hörmətli olacaqsınız? Hansı münasibətlər qura biləcəksiniz? Bu sualların gələ hamısına doğru cavab verəsiniz. Yəni, oradan çıxmaq məsələni həll etmir. Oradan çıxdıqdan sonra bizim NATO ilə münasibətimiz, bizim Dünya Bankı ilə, Beynəlxalq Valyuta Fondu ilə, nə bilim, digər beynəlxalq quruluşlarla münasibətimiz, BMT-nin nəzdində İnsan Hüquqları Komitəsində qalacaqsa, o zaman yenə oradakı öhdəliklərimiz, yenə eyni şey etmək məcburiyyətimiz, bu nə qədər uyğun olacaq ki, məsələn, biz BMT-də də bu prosedur var, orada da konvensiya var, orada da insan hüquqları nəzərdə tutulub Avropada. Yəni, birində məhkəmə qərar verir, birində komitə verir, ikisində icra edirsiniz nəticə itibarilə. Yəni, o zaman gərək biz bütün təcrid olunaq. Bütün təcrid olunub yaşamaq nə qədər mümkündür? Məncə bu o qədər də çətin sual deyil, mümkün deyil cavab bunun. Ona görə normal, məntiqli, təbii ki, rasional bir ağılla bunun mümkün olmayacağını hər kəs bilir. Amma bu proseslərə tamamən hər şeyə belə deyək də gözümüzü qapadıb, at gözlüyü taxıb gedə bilməzdikmi? Gedə bilərik, o da mümkündür. Amma onun nəticəsini də gərək onda hər kəs qəbul etmiş olsun. Hökumət bir tərəfdən də açıq hökumət təşəbbüsündən danışır. Dövlətin, hökumətin gördüyü işlərin cəmiyyət üçün şəffaflığından danışır. Amma digər tərəfdən informasiya əldə edilməsində ciddi problemlər var. Xüsusən mən öz təcrübəmdən deyə bilərəm, Azər İşıq və Dövlət Qaçqın və Məcburi Köçkünlərlə İş Komitəsindən 3 aydır bir sorğuya cavab ala bilmirəm. Yəni bu şəkildə ən alt qruplar belə qapatılıb cəmiyyət üçün. Bu halda onda nə dərəcədə hökumət səmimidir bu dediyi sözünü? Tamamilə, bax, doğru sualınız elə ora gəlir, doğru yerə gəlir ki, hökumət nə qədər səmimidir? Bax, bir tərəfdə deyir ki, mən açıq hökuməti təşviq edirəm, mən hesabatlılığı təşviq edirəm, mən informasiya azadlığını təşviq edirəm. Digər tərəfdə isə bununla bağlı problemlər gedərək dərinləşir. Mən deməzdim ki, problem əvvəllərdə, əvvəllərdə vardı, amma bu qədər deyil, gedərək artır. Məsələn, mən sizə sadəcə bir misal deyim. 2016-cı il mart ayının 1-də yeni inzibati xətalar məcəlləsi qüvvəyə mindi. Və daha öncə informasiya azadlığı və informasiya açıqlığına xidmət edən müddəalara görə inzibati məsuliyyət nəzərdə tutan maddənin içərisi boşaldıldı, heç kimin xəbəri olmadı. Məsələn, daha öncə belə bir şey vardı, xəbərçilərin qorunması prinsipi də. Deyək ki, hüquq pozuntularına dair qurumlar içində informasiya sızdıranlar təqib oluna bilməzdi. Buna görə inzibati məsuliyyət vardı. Həmin maddə çıxarıldı yeni məcəllədə. Yaxud da informasiya sahibi informasiyanı yaymamağa görə daşıdığı məsuliyyətlər məcəllədən çıxarıldı. Beləliklə, bir növü informasiya sahibi informasiya verməməsi üçün mühit yaradılır. İnformasiya əldə etmə haqqında qanunda çox antidemokratik dəyişikliklər oldu. Və onları informasiya verməmək üçün əsaslar o qədər genişləndirildi ki, hətta orada belə bir cümlə qoyuldu ki, filan hallar istisna olmaqla informasiya verilmir. Əslində, filan hallar istisna verilir ifadəsi olmaqla, istisna məhdud olmaqla,
İndi açıq tərəf məhdud oldu, qalanı qapalı oldu. Demək istədiyim budur ki, burada səmimiyyət çox aydın şəkildə görünür ki, yoxdur. Və səmimiyyət konkret olaraq daha çox deklarativ xarakterli tədbirlər görülür. Amma iş icraya gəldikdə konkret olaraq, məsələn, Xalid Kazımov əgər informasiya almaq istəyirsə, o 7 gün içində alacağı informasiya nəyə görə 3 ayda almır və buna görə nəyə görə heç kim cavab vermir. Həmin qurumda dövlət qurumudur, həmin qurumda bilavasitə öhdəliyi var və ona nəzarət etmə öhdəliyi də de, onun üst orqanının və eyni zamanda ombudsmanın var. Nəticədə heç kim işləmir. 5 ildə ombudsman da buna nəzarət etmir. Qanun ona səlahiyyət verib, amma heç bir iş gördüyü yoxdur. Demək istədiyim budur ki, biraz biz daha çox xoşlayırıq ki, kağız üzərində çox şeylər pafoslu danışaq, amma iş icraya gələndə barmağımızı barmağımıza toxundurmayaq hökumət olaraq. Təbii ki, bu amma kənardan göründüyü üçün eyni ilə mədən sənətində şəffaflıq qaydasının nəticəsi kimi digər məsələlərdə o nəticənin fiyaskoya nəticə doğrayacaq. Ərəskər bəy, məhkəmə bəzən qərarlarından sonra belə informasiya əldə etmək olmursa və Avropa Məhkəməsinin qərarı yenə deyək icra olunmursa, bu halda Azərbaycan vətəndaşının ümidi harda axtarmalıdır, ümid yeri hardadır? Məncə ümid yeri yenə də ədalətin axtarışın sonuna qədər davam etdirməkdir. Əlbəttə ki, Avropa Məhkəməsi, məsələn, dünən verdiyi qərarların bir qismi 2005-ci ildəki hadisəyə, bir qismi 2010-cu il seçkilərinə aid idi. Yəni 12-7 il öncəki hadisələrə bu dünən qiymət verildi. Sözsüz ki, gecikən ədalət zaman-zaman ədalət deyil kimi bir yanaşma da var. Əlbəttə, adekvat olması, zamanında olması çox önəmlidir. Amma düşünün də, bir tərəfdə əlində güc olan tərəf var. Yəni, güc həm qanundan doğan gücdür, həm də elə real gücdür. Yəni, bu silah, ondan sonra sursat, ondan sonra həbsxana və s. Digər tərəfdə sadə vətəndaş və öz hüququnu axtarır. Bunun alternativi yoxdur. Bu hüquq ancaq qanun çərçivəsində, bu ancaq qanunun yollarla mümkündür. Və bu alternativi sonuna qədər biz getməliyik, ümidsizliyə qapılmadan. İsrarlı şəkildə. Hüququmuzu pozurlar növbəti instansiya, növbəti məhkəmədə birinci instansiya tapmadıq, ikinci, üçüncü, Yüksək Ali Məhkəmə, Konstitusiya Məhkəməsi, Avropa Məhkəməsi, BMTN Komitəsi, yəni hamısına gedək. Və hər bir insan bu qədər yolu getsə, mən əminəm ki, bu pozuntunu edənlər yorulacaq bir gün. Başa düşəcək ki, onlar da bu qədər belə deyək, hər şey axına qarşı üzmək doğru deyil. Normal bəlkə çay macəraya dönər. Ona görə mən düşünürəm ki, bizim yeganə yolumuz yenə də yorulmadan, yenə də necə ki bu lampanı kəşf edərkən min dəfə ki, Edison səfərimizə də mininci cəhdindən sonra kəşf edib. Min dəfə, 999 dəfə bu başarısızlığa uğrayıb, amma ondan imtina etməyib. Biz də məncə qısa başarısızlıqlardan imtina etməməliyik, sonuna qədər getməliyik. Bizdə indi bu mövcud problemlərin kökü daha çox sizcə məmurlardadır, yoxsa o dediyiniz pisliyə doğru aparılan qanunvericilikdədir? Bilirsiniz, məmurlar konkret olaraq bir şey var da, siyasi idarə etmə var. Siyasi idarə etmənin doğurduğu nəticəyə uyğun şəkildə idarə etmə formalaşır məmur kateqoriyası. Təbii ki, hər bir şey başlayır siyasi idarə etmə, siyasi düşüncədən. Ondan sonra onlar qanuna çevrilir, ondan sonra da o icraya gedir. İndiki halda bizim parlamentimiz elə ciddi şəkildə siyasi mühakimə və siyasi proses yaratma gücündə bir qurum deyil. Bizdə daha çox hökumətin özü prosesi həm parlamentə daşıyır, həm oradan da icraya daşıyır. Yəni bizdə elə qanunlar icradan gəlir, sonra qanunlaşır, sonra təkrar icranın əlinə keçir, icra olunmalıdır. Ona görə həm qanunvericinin sərtləşməsi prosesi, həm də onun icrasındakı problemlər daha çox siyasi idarə etmənin problemidir. Nə zaman ən yuxarı eşelonda qərar verilsə ki, bu ölkə doğrudan da qanunlarla idarə olunmalıdır, diskriminasiya olunmamalıdır, məmur vətəndaş məsələsində vətəndaş həqiqətən məmurdan xidmət almalıdır, məmur da həqiqətən xidmətçi olmalıdır. Bu anlayışlar siyasi anlayış baxımından yerinə otursa, Azərbaycan xalqı qanunlara uyğun hərəkət etməyi sevən və daha itaətkar bir xalqdır. Ona görə bizdə mən inanmıram ki, nə məmur, nə də ondan sonraki onu icra tərəfi alan vətəndaş bu prosesə qarşı gəlir. Yəni bir şey yoxdur. Bizdə asan xidmət nümunəsi var da. Asan xidməti hökumət yaradıb, onun iradəsi ilə yaranıb. Orada da məmur var, orada da vətəndaş var. Nədən o proses orada normal işləyə bilir, amma digər yerdə işləmir? Çünki orada heç siyasi iradə var, o bu tərəfdə yoxdur. Çox aydın şəkildə ortadadır. Yəni pis və yaxşı nümunəmiz göz qabağındadır.
Əlbəttə, son olaraq sosial şəbəkələrlə bağlı bir sual vermək istəyirdim. Bizdə bu gün özümüzü ifadə etmək üçün ən normal mühit sosial şəbəkələrdir. Amma bəzən iradlar deyirik ki, oradakı o azadlıqdan biz ifrat dərəcədə istifadə edirik. Yəni bəzən başqaları bu sosial şəbəkələrdə təhqir olunur, bəzən kəskin tənqid olunur və tənzimlənməlidir. Necə tənzimlənməlidir? Yəni bunun bir yolu varmı beynəlxalq? Doğrusu təqibədə? Bu tənzimlənməlidir ifadələr daha öncə idi. Artıq bununla bağlı tənzimləmələr var. Sosial şəbəkələrlə bağlı bilirsiniz ki, keçən ilin noyabr ayında qanunvericiliyə dəyişiklik oldu həm cinayət məcəlləsinə, həm digər qanunverici aktlarına və orada göstərildi ki, sosial şəbəkə üzərində anonim hesablardan böhtan və təhqirə görə bilavasitə prokurorluq cinayət işi aça bilir və cinayət məsuliyyəti var. 148-1-ci maddə gətirildi cinayət məcəlləsinə. Eyni zamanda 147 və 148-ci maddələr böhtan və təhqir, eyni zamanda 323-cü maddə prezidenti şərəfi ləyaqətini qoruyan maddə. Onların əhatə dairəsi genişləndirildi və ora sosial mediada olan böhtana təhqirə görə maddələr, yəni cinayət məsuliyyətinin dərəcələri artırıldı. Beləliklə, indiki halda qanun artıq yol vermir kimsə böhtana və ya təhqirə məruz qalsın sosial şəbəkə üzərindən. Yəni, hüquqi baxımdan bu tənzimləmə var. Pratik olaraq buna nə qədər nəzarət etmək mümkündür? Belə bir şey deyim də, Cinayət Məcəlləsinin coğrafi ərazisi əsasən Azərbaycan ərazisidir. Amma internet virtualdır. Adam Facebook.com-a girir və oturur Amerikada, amma Azərbaycan dilində kimisə söhür. Siz buradan onu uzanıb Amerika qanunları, əgər onu doğrudan da o da qadağan etmirsə, onu nə geri ala bilərsiniz, nə ona cinayət iş aça bilərsiniz. Açsanız belə, yəni öz-özünüzü aldatmış olursunuz da, açırsız durur orada. Hansısa ki, vaxt gözləyəsiniz ki, Azərbaycana gəlsin, burada tutaq bunu. Amma yəni, mühit olaraq yenə Azərbaycan ərazisi deyil ki, siz o Azərbaycan qanunu ona tətbiq edirsiniz. O deyə bilər ki, mən Facebook.com Amerikada qeydiyyatdan keçib. Amerikada da bu qadağan deyil, qanunla da bu cinayət sayılmır, uzaqbaşı cərimə sayılır və siz buna görə mənə həbs eləyəməz. Yəni, demək istədiyim budur ki, interneti məncə məhdudiyyətlərlə, yaxud da cinayət təqibi ilə nizama sala bilmərik. Məncə daha çox maarifləndirməklə, daha çox qınamaqla. Məsələn, iki gün əvvəl, üç gün əvvəl İsveçrədən gəlmiş bir jurnalist vardı. Biz ondan görüşdük, həm də o pedaqoqdur. Deyir, məsələn, biz nə edirik? Biz bir adamın statusu bəyənməyəndə, görürük ki, orada təhqirə yol verir, onun qabağına bir dənə yemək porsiyası, bəyənmədiyimiz porsiya qoyuruq, onu bitdi. Yəni ki, bu səviyyədə reaksiya. Artıq heç kim ona baxmır. O məcburdur ki, ya özün dəyişə, ya ümumiyyətlə də tək qala. Yəni, toplum biraz onu təcrid etməlidir. Yoxsa zorakı metodlarla, yaxud da qorxuducu metodlarla biz insanları tərbiyə edəmərik. O zaman onlar yenə gizli hesab açacaqlar, yenə nahalsa proxy proqramlardan istifadə edəcəklər, kimisə yenə söyləyəcəklər. Və bir də digər bir önəmli məqam, yekunlaşdırıram. Nədən insanlar aqressiv olur? Onların reaksiyaları, onların qaldırdığı məsələyə doğru reaksiya olmayanda. Bax, diqqət etsəniz, dünən bu sırağa gün jurnalistin vurulması faktından sonra mən bir neçə statuslarda kütləvi şəkildə təhqiramiz sözlər gördüm. Amma adamlar aqressiyasını o cür çıxarır. Həmin icrabatçı həbs olunsaydı, yaxud da cinayət məsuliyyətinə cəlb olunsaydı, hətta haqqında araşdırma başladılsaydı, o qədər aqressiv reaksiya olmayacaqdı. Yəni, qaldırılan məsələyə reaksiya olmayan da daha çox aqressivləşir toplum. Və bizdə ən çox problem buradadır. Yəni, vətəndaş problemi görür, qaldırır, ona reaksiya yoxdur, tam tərsi onun əksini deməyə başlayır. O zaman da bunun gücü söhüşə çatır, söhür. Və problem bu zaman daha böyük olur. Oldar Əsgər bəy, təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun. Sağ olun, hörmətli tamaşaçılar. Hüquq işində verilişinin bugünkü buraxılışında biz söz və ifadə azadlığı məsələsini müzakirə etdik. Növbəti verilişlərdə görüşənə dək. Sağ olun.